Ölkəmizdə həyata keçirilən özünü məşğulluq proqramı az təminatlı ailələrin həyat səviyyəsinin yaxşılaşdırılması baxımından mühüm rol oynayır. Layihə həm də kiçik sahibkarlığın inkişafına xidmət edir. Sumqayıtda bu proqrama qoşularaq dövlət tərəfindən verilən aktivlərlə təmin edilənlərin sayı artır. Bu il Sumqayıtda 198 nəfər işsiz vətəndaş özünə məşğulluq proqramı çərçivəsində təlimlərə cəlb edilib. Qiymətləndirmədən uğurla keçən 156 nəfər növbəli şəkildə aktivlərlə təmin edilir. Dövlətin dəstəyi ilə öz kiçik ailə biznesi quranlar arasında Yasin Hümbətəliyev də var. O, aldığı avadanlıqların köməyi ilə mebel sexi açaraq sahibkarlıq fəaliyyətinə başlayıb. Bir sözlə öz işini qurub və buna görə də çox sevinir. Bir ay müddətinə kurs keçdi. Sonunda isə avadanlığı əldə etdim. Yəni, buna görə də təşəkkürümü bildirirəm. Sağ olsun dövlətimiz ki, sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq istəyən sahibkarlara böyük bir dəstək göstərir. Nəzərdə tutmuşuq ki, biz bu fəaliyyətə başlayanda mebel istehsal eləyək, bizim müştərilərimiz Yəni, əvvəldən də olub, müştəri qəbul edək. Özünə məşğulluq proqramı vasitəsilə öz arzusunu reallaşdıran daha bir Sumqayıt sakini Xəyyam Babayev ona verilən aktivlər sayəsində taxta sexi açıb. Yanına da bir nəfər köməkçi götürən Xəyyam deyir ki, gələcəkdə işi daha da böyütmək, əlavə işçilər cəlb etmək fikrindədir. Mebel istehsal eləyəcəyi kəsim üçün istifadə olunacaq. Bugünkü gün buna bu dəzgaha tələbat çoxdur. Ona görə mən bu dəzgahı əldə eləməyə çalışdım. Bugünkü gün bununla mən ailəmi, uşağımı dolandırmağa imkanım çatacaq. Qeyd edək ki, az təminatlı ailələrin kiçik biznesə çıxışına və ailə gəlirlərini artırmalarına imkan yaradan özünə məşğulluq proqramına qoşulanların sayı artır. Bu il proqram ölkə üzrə ümumilikdə 10 minədək vətəndaş əhatə edəcək. Samir Səfərov, Rövşən Ağalarov, Röya Qarabağlı, Xəbərlər.